Ukraynada yaşayan azərbaycanlıların bir hissəsi bu ölkəni tərk edərək Moldovaya gəliblər. Sərhəddə keçidi sürətləndirmək üçün COVID testi və peyvənd pasportu tələbi aradan götürülüb. Əməkdaşlarımızın 50 nəfərlik heyətini elə həmin saatlarda Moldovaya keçirmək mümkün oldu. Digər bir qrup 70 nəfər civarında, onlar da bu saatlarda Moldova sərhədini keçmək üzrədir. Bildirim ki, prosesin sürətləndirilməsi üçün bizdən heç bir COVID-19 pasportu və yaxud da PCR testləri negativ nəticəsi tələb olunmadı. Dəhşətli dərəcədə atışma var, həddindən artıq. Bütün sərhəd boyu Sumu bölməsinin, Sumu oblastıdır, Xarkov şəhəridir, həddindən artıq atəş altındadır. Qeyd edək ki, Ukraynanın hava məkanı bağlı olduğundan hazırda vətəndaşlarımız həmin ölkəni təyyarə ilə tərk edə bilmir. Xarici İşlər Nazirliyi bildirir ki, ciddi təhlükə ilə üzləşmiş Azərbaycan vətəndaşları Ukraynanın Moldova ilə olan Oknitsa və Palanka sərhəd keçid məntəqələri vasitəsilə quru yolla Moldovanın ərazisinə keçə bilər.